Azərbaycanla Türkiyə arasında isə əmək və sosial təminat sahəsində təcrübə mübadiləsi aparılır. Türkiyənin Əmək və Sosial Təminat Təlim və Tədqiqat Mərkəzinin nümayəndələri əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriyada olublar. Milli Observatoriyanın idarə heyətinin sədri Elnur Səfərli iki ölkə arasında məşğulluq və sosial müdafiə sahəsində əlaqələrin vacibliyindən danışıb. Türkiyə Əmək və Sosial Təminat Təlim və Tədqiqat Mərkəzinin sədri Elif Gökçə Arslan isə fəaliyyət sahələri üzrə sorğu və monitoringin təşkili, təhlil və tədqiqatların aparılması istiqamətində qarşılıqlı əməkdaşlığın əhəmiyyətini vurğulayıb. Görüşdə birgə əməkdaşlığa dair fəaliyyət planı imzalanıb. Şahid bəy, bizdə müşavir diyorlar, əmək nazirləri.